O üzr istəyirəm, o bir nəfər erməni əsri sizdədir? Yox, dünən yox, sırayını veribdilər. Bizim nümayəndələrimiz, milli ordunun nümayəndələri onu təhvil veribdilər. Elə belə? Bəli, elə belə. Kişi sözündən ki, onlar qaytaracaqlar, inanıblar. Bunlar da indi gözlərinə əməl eləmərək açıq bu sözlərindən. Bilirsiniz, bu bizim milli ordu da, yeni rəhbərlər də, adam bir mənə inanır. Yalancılar kimse. İkisi görkür indi. Onlar müsəlmanın bir sözü var. İlan olduğunu görməsə ölməz. Ondan diplomatik söhbəti qurtarmaq lazımdır. Qana qanla cavab vermək lazımdır. Başqa şey lazımdır. Aprelin 18-i axşam saat 7. Tavuz rayonunun Bozqurtlar adlanan dəstəsinin nümayəndələri ilə görüş yerinə yollandıq. Ermənilər görüşə gəlmədilər. Və görəndə ki, ermənilər bizim meyitləri elə-belə qaytarmayacaqlar. Bozqurtların dəstəsi axşam əməliyyata yollandı. Aprelin 19-unda, səhər saat 8-də, əməliyyatdan qayıdanda dəstə ermənilər tərəfdən atəşə tutuldu. Amma lazım olan cavabını da aldı. Və nəhayət, saat 10-da Bozqurtlar sağ-salamat əməliyyatı başa vurub, əli dolu, hərbi hissələrinə qayıtdılar. Bu əməliyyatdan sonra ermənilər bildirdilər ki, meyitlərimizi qaytarmağa hazırdılar. Ancaq bir xahişi var. Görüş Tovuzda yox, Axstafanın Tatlı kəndinin yaxınlığında olsun. Saat 17-də biz oraya yollandıq. Biz dünən bütün günü çalışırdıq. Onlarla danışığa girək, bu danışıq vasitəsilə bizim iki meyidimizi qaytaraq. Onlar razılığa getmirdi. Biz məcbur olduq dünənləri gecə etibarın dəstəsinin gedək öz meyidlərimizi gətirək. Düşdük təliyə, Zasadaya. Zasadaya düşəndə vuruşma oldu, ermənilərdən 5 nəfəri öldürdülər. O birisi sahədə də başqa bir Zasadaya düşdülər bizimkilər, orada da bizimkilər mühasirədən çıxanda 6 nəfər öldürdülər. Deməli, bu gecə bizimkilər 6 nəfər ermənilərdən öldürüblər. İndi bu 11 nəfər öldürüləndən sonra bunlar bütün səhər əl-ayağa düşüblər. Bu insanlıqdır. Nə lazım idi? Dünən bizim meyitləri verirdiniz ki, bu gecə də biz sizin 12 meyidinizi, 11 meyidinizi qoymayaydıq. Gücü hiss eləyəndən sonra başlayırlar. Dünənləri biz bu meyitlərin dalınla 5 dəfə getmişik. 5 dəfə bizi anlattılar, 1 saatdan, 2 saatdan. Biz onlara rəsmi dedik. Əgər belələsəniz, biz də sizdən başqa cür danışacaq. Uzun söhbətdən sonra, axşam saat 7-də, ermənilər bizim qardaşlarımızın meyitlərini qaytardılar. Bilirəm, çətin olsa da, biz bunu görməliyik. Azərbaycanın iki oğlu da vətən uğrunda bu mübarizənin qurbanı oldular. Allah onlara rəhmət eləsin. Ancaq onların qanı yerdə qalmadı. Həmin gecə Tovuz rayonunda yerləşən milli ordunun dəstəsi və Bozqurtların dəstəsi ermənilərin hərbi nöqtələrini elə atəşə tutdular ki, çətin ermənilər bu atəşdən sonra bu yaxında özlərinə gələ bilsinlər. Zənli bəzdənə mahnı oxumağa başlayırıq, qorla başlasınlar.